Əhalinin Sosial Müdafiə Nazirliyinin tabeliyində olan həkim komissiyasının qarşısında olan növbələrindən yəqin ki, hər kəsin xəbəri var. Bir neçə müddətdir ki, 100 mindən çox vətəndaşın xəstəliyə görə verilən təqaüdü dayandırılıb. Bunun üçün də problemin hansı səbəbə görə baş verdiyini öyrənmək üçün hər gün bu komissiyanın önünə yüzlərlə vətəndaş gəlir. Kanal 13 olaraq bu məsələni araşdırmaq üçün komissiyanın qarşısında olduq. Gördüklərimizi və qeydə aldıqlarımızı isə sizlərə təqdim edirik. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə heç bir məsuliyyət daşımır. Sözü gedən Sosial Müdafiə Nazirliyinin mövqeyini isə dərc etməyə hazırıq. Quliyeva yeganə geno qızı. Nə baş verir? Hal-hazırda siz texnik qabağındasınız. Deməli, mən hal-hazırda gördüyünüz kimi tibbi sosial ekspertiziya reabilitasiya xidmətinin qarşısındayam. Mən bura birinci dəfədir deyil gəlirəm. Mən 5 ildir bu yolları ölçürəm. Deməli, mən atamın əlilliyi qərəzli dayandırılıb və bunun qərəzli olması ifadəsini mən kifayət qədər əlimdə dəlil var, bunu isbat edə bilərəm. Bunu Nazirliyin əməkdaşı Sabir Qocayevin, əlillik siyasəti şöbəsindən Sabir Qocayevin göstərişi əsasında Xədicə xanım bu məsələ ilə məşğuldur. Hal-hazırda məndən mənasız olaraq, belə mənasız ki, yəni mənim 5 illik 50 təyin olunmuşdu artıq. Heç bir əsas olmadan dayandırıldılar. Heç bir əsas olmadığını sizə adi bir cümlə ilə ifadə edeyim. Özləri məndən soruşur ki, o hansı ki xəstəxanada müayinə olub, onun nə sənədləri var? Məyər ləğv eləyəndə hansı sənədlər əsasında ləğv etməmişdilər ki, indi məndən soruşurlar hansı sənədləri var? Mən indi buradan hal-hazırda qəbula, belə deyək də, formal olaraq içəri buraxırlar. Amma içəridə şablon cümlələrdən başqa heç nə görmürəm. Bir nəfər məsul şəxs çıxsın, mənim suallarıma cavab versin. Məsələn, mən belə deyək, bu 5 illik müraciətində əsas məqamlara toxunmaq istəyirəm. Əlilliyin ibtidai müayinəsi EEG-dir. Mənim üçün maraqlıdır. Görəsən, 2 EEG-nin cavabı eyni, belə deyək, tibbi mütəxəssis tərəfindən eyni formada qiymətləndirilmiş EEG-nin cavabı, biri imtina, biri təsdiq necə ola bilər? Bunu tibbi protokol standartlarından, hüquqi müstəvidə bir nəfər çıxıb cavabını verə bilmir. Və mənim əlimdə səs yazısı var. Nazirlik özü mənim haqlı olduğumu qəbul edir. Və bütün bunların fonundan yeganə şəxs, deməli, tibbi sosial ekspertiziya reabilitasiya xidmətindən idarə heyətinin üzvü Mətanət Məmmədovadır. Bütün bunları mənə yaşadan Mətanət Məmmədovadır. Şəxsən onun əli var. Ümumiyyətlə o adam, mən anlamıram orada nə üçün əyləşib. Yəni, mən sənəd təqdim edirəm, rəhbərliyi Cavid Əbdülqədirov məndən sənəd tələb edib, mən də sənədi təqdim etmişəm. Hansı səbəblə məndən sənəti qəbul etməyib, onu hələ də bilmirəm. Bilsəydim, mən də bir söz deyərdim. Heç bir əsas göstərmədən mən vətəndaşla davranış qaydaları var da hər halda. Yəni, mənə heç bir əsas göstərmədən mən sənin sənətini götürməyəcəm. Və sual verəndəki səbəb heç nə demir, sadəcə götürmürəm də, mən beləyim, götürmürəm. Mənə deyir ki, siz haqlısınız. İndi bayaq da mən dindirirlər, özünü qoymuşsun larlığa, karlığa. İndi cavab verilər, maşın bıraxılsın səri. Dindirəndə cavab vermirsin. Beş yıldır dalmada gelmişim, buraya əsəbimdən ayağımı ətir burada. Yeri gelmişken, mən içeride de özmüşəm, bu mənim vətəndaş hüququmdur, bu mənim gördüklərimdir. Təbii ki, bunu yəni kimsə təsdiq edə bilər, etməyə bilər, o onların öz işidir. Amma mən bir vətəndaş olaraq müşahidələrim burada ondan ibarətdir ki, bəli, formal olaraq içeri bırakırlar. İndi hal-hazırda sizi görüblər. Hələ sizin yanınızda bunların göstərdiyi növbə budur. İndi təsəvvür edin ki, siz olmayanda olan növbə nədir? Və məndə həmin kadrlar var. Bilmirəm nə dərəcədə işə yarayacaq. Mən onu sizə ata bilərəm. Deməli, içəri vətəndaşları buraxmasına baxmayaraq, amma heç kim sualına cavab ala bilmir. Hər kəsə, ümumiyyətlə deyirlər ki, mən yoruldum. Bir vətəndaş sual verir, cavab ala bilmir. Deyir ki, mən yoruldum cavab verməyə. Bayağı da ben de memnunum. Çok
Bırakmışsınız, indi şu kan cümlen kimi bırakırız seni? Benim dalımdan gel, bırak. Oradan bana eziyet çekip. Şimdi bırakın içeri de. Bir de ki gerekse hekimimiz yoktu, çıkar devam böyle. İçeri bırakmanın mənası yoktu. Bırakırlar ama suala cevap veriyor. Siz neden davranıyorsunuz? Hörmətli izləyicilər, hal-hazırda deməli tək adlanan yerdəyik biz və burada sıx növbə olmasına baxmayaraq vətəndaşlar bir müddətdir ki artıq çox insanın əlliyi ilə bağlı problem yaranıbdır və əllilər kəsilibdir. Ona görə də insanlar hazırda gələrək öz əlliklər məsələsinin nə yerdə olduğunu öyrənməyə gəldilər. Ancaq buna baxmayaraq buradan heç kimi içəri buraxmaq istəmirlər və ya növbəli sistemə salıblar. Vətəndaşlar qeyd edir ki, buradan içəridə olan deməli, yetkililər formal cavab verərək burada insanları yola verir. Yürək həkimini çağır, hal-hazırda Gəncədə mən kardiyoloqum nəzarət altındayım. Ən çox ucaq rayonunda. Gəncədən gəlirsiniz. Ən çox ucaq rayonunda. Ağdamdan gəlmişəm, Gəncədə kardiyoloqda müalicə götürmüşəm ürəklə əlaqədar. Özüm də şəkərim, iki dəfə də infarkt keçirmişəm. Nə qədər çalışdım ki, baş həkimin qəbuluna düşəm, düşə bilmədim. Hətta dedim, həkim müalicə eləsin məni, müayinə eləsin, onu da şərait yaratmadılar. Rayonda, Gəncədə? Burada, burada Bakıda, burada xəstəxananın qabanında, indi oradan çıxıram bəri. Yatırdınız orada siz? Ucardan milləti süründürürlər, rayondan gəlmişəm, Ağdamdan gəlmişəm. Gəlmişəm Ağdamdan, indi nə qədər xahiş elədim ki, kardiyoloqumu çağır ondan sonra, şəkər həkimini çağır, məni yoxlasın, görsün ki, həqiqətən də mən xəstəyəm. Pensiyanızı kəsiblər sizə? Pensiyamı kəsiblər. 11 ildə aldığım pensiyanı kəsiblər. Özüm də hal-hazırda deyək, bax, hamısı dərmandı elə, bax, ürəyə. Hamısı bax. Səbəb nə götürürlər? Səbəb nə gətirir? Səbəb heç baş həkimin qəbuluna girə bilmədim, imkan vermədilər. İmkan vermədilər. İmkan vermirlər orlar ki, o baş həkiminə girib sözümü deyəm. Yenidən təzədən qayıdırsınız Ağdama, kör peşman. Qayıdıram deyə, belə bax. Hamısı deyə dava dərmandır ki, torba dava dərmandır. Özdə hamısı da sahatla olan dərmanlar. Ürəyə qarşı, şəkərə qarşı. Yeri gəlmişkən, mən bir cümlədə qeyd edeyim. Mənə telefon danışığında bildiriblər ki, mən sual verirəm ki, bu qədər gecik mənim, bu qədər get gəlin səbəbi nədir? Axı, mən nə qədər gedib gəlməliyəm? Çox maraqlı cavabları var idi. Mənə dedilər ki, hal-hazırdakı vəziyyətlə bağlı bizim qazilərlə məşğuluq, qazilərin müraciətinə əyani baxış keçiririk, onların yanına gedirik deyə belə bir gərginliyimiz var. Amma mən sağa da baxıram, qazi şikayəti var, sola da baxıram. Mənə elə gəlir ki, mən gecikirəmsə, qazinin müraciəti artıq yəni, ən azından bir az nisbətən azalmalı idi. Amma elə bir fərq də görmürəm. Görəsən, yəni, həqiqətən qazilərə baxırdılar deyə, onlara əyani baxış keçirirlərmiş deyə mən gecikmişəm.